Ötən əsrin sədası gəlir. Bu verilişlərin sədası ötən əsrdən gəlir. Arzu musiqi poçtu, Natəvan Qızlar Klubu, Sabahınız Xeyir, Duyğu Yarpaqları, Axşam Görüşləri. Bu verilişlərin içərisində öz efir ömrünü başa vuranlar da var. Sədasını təzə əsrdə eşitdiklərinizdə. Mən aşıq, keçdi məndən. Ox deydi, keçdi məndən. Yaxşıya körpə oldum, yaman da keçdi məndən. Əzizim, lalə nədir? Əldə piyalə nədir? Səsimi eşitsəydin, bilərdin nalə nədir? Bayatılar, milli folklorumuzun ən gözəl, ən səmimi örnəkləri. Kəlmələrdə gizlənən böyük hikmət bir xalqın müdrik düşüncəsini, zərif ruhunu nişan verir. İlk dəfə kim qoşub, kim söyləyib, nə vaxt deyilib, bilmirik. Bildiyimiz odur ki, hər ağızda, hər səslənişdə təzə ömür qazanıb bu nümunələr. Səs var ki, nağıl səsidir, bayatı səsidir. Səməndə Rızaevin səsi kimi. Özü gəncdir, cavandır. Amma səsi elə bil, dünyanı gəzib dolaşıb gəlib. Bu ufsunlu səs və bir də el dilinin yaraşığı olan bayatlarımız. İki gözəlliyin qovuşuğuna diqqət kəsləyik. 1982-ci ilin yadigarıdır bu lent. Üç qardaşın, dört bacının gözyaşı, yandırmaz mı üstümdəki saldaşı? Dayanarlar baş daşımdan yanaşı, daşa dönmüş cavan canım ağlasın. Bacılarım haray salar ellərə, saçlarını yolar verər yerlərə, müsibətim düşər dərtli dillərə. Yüz illərcə bu dastanım ağlasın. Heç azalmır bu yolların xatası. Loğman var mı ətəyindən tutası? Nə gündədir səkkiz övlad atası? İnsafdır mı o bağbanım ağlasın? Cənazəmi al geydirib qaldırın. Durna keçsə bəyaz lələk saldırın. Köç saatı yetim segah çaldırın. Ağı desin, tar kamanım ağlasın. Görün varmı şivənimdə kiriyə, nə çox imiş möhnətim nələriyə, dağdan inib vadiləri bürüyən, şeh kiliyən boz dumanım ağlasın. Bizim yerdə bir nağıldır meşələr, ayrılığın ağacları pörşələr, zəhər oldu o gördüyüm nəşələr, min nəğməli sıx ormanım ağlasın. Bacılarım haray salar ellərə, saçlarını yolar verər yerlərə, müsibətim düşər dərtli dillərə, yüz illərcə bu dastanım ağlasın.